Ay mənim şeytan kızım, sən nə türk kızsan? Yaxşı, de görüm nə oğlum sənə işdən gələm. Ata video çoxdan söz vermişəm, hələ də almamışsan. Ay mənim şeytan kızım, bugün işdən gələn də alacaq, amma bir şərtlə. Anamın sözünü qulaq asacağım, sən isə tez gəl, çox gözləmirim ha. Oğlum, atana indi sağ ol deyilən görür mənim gözəl kızım. Sağ ol, işə git, çoxlu pul qazan. Prokuraturaya. Baş üstə. Ha, Sultan, necəsən? Sultan, axı mən... Sür retroya. Sizi gözləyirəm. Was fascination. I know. Yaman özə qulluq eləyirsən ha. Mən niyə bütün gün işləyirəm? Bir dəqiqə. Yaxşı. Görünmürsünüz heç. Belədir də. Gəlmirsiniz, getmirsiniz, darıxmışıq, valla darıxmışıq sizin üçün. Elə böyük, həmişə də soruşuruz. Ay, eyni, vaxt olur ki, rəyib. Sən elə buradasan. Nini? Ömür müəllim. Görüşərik. Then I touch your hand and next moment I kiss you. Xeyir ola gəlib. Nə bilim? Oğlumun sağlığını. Dünən türməyə getmişdim.
Sultan, az qalıb. Biraz dözmək lazımdır. Özün bilirsən ki, sənin oğlunun işini aparan prokuroru mən elə işdən çıxarmışam ki, o bir də prokurorluq orqanlarına qayıda bilməyəcək. Amma əclaf elə bir pox qaynadıb ki, sənin oğlunun sənədlərini elə formulirovqa eləyib ki, o nəinki ölüm cəzasına düşür, gələcəkdə heç bir əhv fərmanının altına düşmür. Bilirsən bu nə deməkdir? Faktiki olaraq o sənin oğlunu həbsxanaya çürüməyə göndərib. Təzə ev aldın? Hə, almışam. Qonaq çağırın. Gələk görək, prokuror dostumuz necə yaşayır? Hə, burada yaxındadır. Özün bilirsən ki, mənim evim, mənim qapım həmişə sənin üzünə açıqdır. Səhv etmirəmsə, bir qızım da var. Hə, var. Qızın sağlığını. Atadan alı böyüsün, böyük qız olsun. Sağ ol. Neçə yaşı var? 13. Qızın sağlığını. Niyə yemirsən? Yiyirəm, yiyirəm. Sultan, sənin oğlunun bütöv bir ailəni qətlə yetirdiyi sübut olunub. Ailə 4 nəfərdən ibarətdir. Ata, ana, 8 yaşında, bir də 3 yaşında 2 oğlu. Uşaqları öldürməyə bəs deyil. Hələ 3 yaşında uşağın başını kəsib, anasının gözünün qabağında futbol topu kimi təpiklə vurub divara. Düzdür, prokuror cavandır. Amma elə sübutlar, elə dəlillər toplayıb ki, əgər onun adamı olsaydı, bu işi prokurorluğun muzeyində saxlayardılar. Gələcəkdə də gənc prokurorlar ondan dərs vəsaiti kimi istifadə eləyərdilər. Bu işi baş prokuror öz nəzarətinə götürüb. Mən tək heç nə eləyə bilmirəm. Müəyyən adamları bu işə cəlb eləmək lazımdır. Əsasən türmənin rəisini, bir də həkimləri. Bu çox çətin məsələdir. Mən bacarmıram, Sultan. Gedək bir qəlyan çəkək. Gedək. Salam, Meyk. Salikan indi benzindəndir. Nə baxırsan ola? Baxma olmaz? Yox, olmaz. Olmaz, olmaz da. Bayağı tonla hər yerindən duran not olub mənim üçün. Gözümüz aydın. Qızlarla aran necədir? Elə şey olar. Ömür. Oğlum doğulanda anası rəhmətə gedib. Mən onun həm anası, həm atası olmuşam. Rusiyadan ona görə gəlməmişəm ki, görüm sən məni nə vaxt sevindirəcəksən. 3 ildir. 3 ildir sən bu işin öhdəsindən gələ bilmirsən. Mənim pullarımla adam olmuşsan, gəlib bu vəzifəyə çıxmışsan. Mən ki sənə yaxşılıq eləmişəm. İndi sən əvəzinə çıxmalısın. Bu pullarla istədiyin adamı satın ala bilərsən. İşi qutarandan sonra işin axırında bu qədər də alacaqsın. Mən Rusiya qayıdana qədər oğlum çıxmalıdır. Əks halda sən bilirsən Sultan yaşlılığını bilməyənləri neynir. Ağıllı ol. İndi mən gedirəm. Sən isə burada qal. Yaxşıca dincəl. Yaxşıca da fikirləş. Hmm.
Buyurun, buyurun, buyurun. Sultan Melim, necə demişdi sanırsın? Gözler. Bunların en bağlısı hansıdır? En bağlısı budur. Göndərərsən ora. Baş üstə. Qoy səhərə kim ona qulluq etsin. Oldu. Bunu da iki saatdan sonra mənim yanıma göndər. Get iş. Baş, baş üstə. Eşitdin? Get de. Yaxşı da, gözəl. Gəl görək. Söndür onu. Gittik. Sabah get bir bağban tap. Arvad uşağı bağa göndereceğim. Ne kadar diyeyim ona? Kime? Bağbana Ömür Məlim. $150. Qorxuram, razı olmasın Ömür Məlim. Necə yəni razı olmasın? Bəs neçəyə razı olar? Məncə $300 razı olar. Nə olar? Amma ona de ki, işində bir qüsur olsa, müftiş deyəcək. Deyərəm Ömür Məlim. Sağ ol. Oz, necəsən? Sağ ol, yaxşıyam. Aralardasın, neçə vaxtı görünmürsən? Belə də, işlər çoxdur. Necə tapdın məni? Mən bilməyən şey qutuşar. Özün necəsən? Belə də, salamatçılıqdır. İşləyirsən? Əşi, nə bilim, belə də. İşləmirəm. Xeyrola. Bir iş tapmışam sənin üçün. Ay $200 verir. Nə işdir o? Sabah şef arabat uşağını bağa göndərir. Ora bağban lazımdır.
Hala bu havada bav ola. Şimdi kimse yaman korkulur. Ona göre korksun araba çoğa bağ gönderir ki başlarına bir iş gelmesin. Tofi, eşit beni. Onun seviyesine göre adam adamı öyle böyle korkutmaz. İş demeli çok ciddiydi. Öyle ciddiydi ki böyle havada araba uşağını gönderir bağa da. Bugün sabah kış gelir. Kabağda belki bir iki gün günola olmaya. Sonra yağış, tufan. Tofik, kulağı as, gör mən nə deyirəm. Sən o verinlisən ki, mən onları qoruya biləcəm. Çünki məsələ çox ciddidir. Mən ancaq sənə inanıram. Mən bilirəm ki, sən qoymazsan ki, onların başının üstündən bütün kəskik olsun. Özü də ki, sən onları qormağını xahiş edirəm, heç kəs bilməz. Mənim xahişimdir. Abşey, sənə nə var? O öz problemlərini özləri həll eləsinlər də. Necə yanı sənə nə var? Bunların başına bir iş gəlsə, mən qalacam işsiz. Doğrusunu desəm, arvad uşağına yazığım gəlir. Onların bu işdə heç bir günahı yoxdur. Yaxşı. Başa düşdüm. Nə qədər deyirdin pul verirlər? $300. Ha, aferist. Bəs bayaqlar 200 deyirdin. Yo, görürəm ki, bu işdə 200 də azdır. 300 lap yerinə düşər. Şefi də mən razı salaram. Normal nə? Sabah. Gələrəm dalınca evdə olarsan. Daha nə edim? Onsuz da. Pul qazaman. Asan deyil. Vot eminlə. Axır ki. Uğurlar. Sağ ol. Bağışla, səni narahat elədim. Gec gəlməmin səbəbi odur ki, mənə iş təklif elədilər. Mən ona görə narahatam ki, sən nəyi yiyəcəksən? Yenə həmişəki kimi? Hə. Yaxşı. Gedim qızdırım. Vaxt vardı. Rəhmətli yatan belə gələrdi. Torpağı sanı yaşayasın. Sən necə də onu oxşayırsan? Ana. Narahat olma. Mən özümü yaxşı hiss eləyirəm. Şükürlər ki, hələ bundan sonra da Allah qismət eləsin tə ki, bu işlərlə bağlı. Mən bir hadisə də yadıma düşdü. Sən soruşdun ki, yəni diaspora komitəsi ilə, təbii ki, bizim dəfələrlə diaspora komitəsi ilə işlərimiz olub. Mən heç yadımdan çıxmaz ki, bir dəfə Antalya'da da bu Azərbaycan sənət aləmindən birisi də ziyalılar görüşmüşdü. Hə, yadınızda da həmin əqam birlikdə idi sinə yolda. Dünən televizordan, uşaqlardan müsahibə alırdılar. Bir kız bizim Nərgizə ilə oxşayırdı ki, elə bir almanı təmin bölmüşsən. Ana, bizim Nərgizə heç kim oxşaya bilməz. O yedini ekzemplyardır. Etalonlu demək olar. Hə, düzdür. Xocalı soyqırımı ilə əlaqəli Heydər Əliyev fondunun bilirsən ki, quraxdırdığı kitablar var. O kitablar hər alandan keçəndə... Amma səni elə çox istəyirdi ki... ...dedilər ki, bu çox böyük yükdür. Yəni, buradan... Hey! ...icazə yoxdur, keçə də bilmək. O cürə qız, atasız böyüyür. Heç elə də deyil. Yaxınlaşdılar orada, hətta
pul alan kimi gedib baş çəkəcəm. Zəng eləməmişdi. Yox. Sən də türksən, o da təbii ki, mən də sizin kimi türk soyluyam. Dedi, sən bilirsən, bu, belə deyək, bu yükdür. Yəni, bu, burdan biz icazə yoxdur, keçirdə bilmərik də bu yükü. Və orada yaxınlaşdılar bizim əməkdaşlarımız, yaxınlaşdılar orada, hətta mənim prodüserim də orada idi. Yaxınlaşdılar, dedilər ki, o havalarında çalışan bizim türk soylu qardaşımıza ki, Türkiyədə sən bu, Türkiyədə, Antalya'da olmuşdu bu hadisə. Dedilər ona ki, sən də türksən, o da təbii ki, mən də sizin kimi türk soyluyam. Dedi, sən bilirsən, bu, belə deyək ki, poliyelərdə, yəni bu içində nə var, bu yükün içində nə var? Yox, bilmirəm. Onda icazə ver, bir dənə açaq. Orada açıldı o poliye və kitabı o qardaşımız və gözləri doldu. Çay içəcəksən? İcazə verin. Hə, zəhmət olmasa otağıma. Yaxşı, indi getirərəm. Çünki bunu... Gəlirəm, indi gəlirəm. Bizim bütün bu fəaliyyətimizdə olur dəfələr olur. Şükür Allah ki də insanlar bunu anlayırlar, görürlər, başa düşürlər, nə var, nə yox. Yəni, həqiqət nədir? Yəni, bu həqiqət... Ana, əlini yandırmışdın. Qocalıram, ay mehman. Qocalıram. Ana. Yaxşı, yaxşı. Narahat olma. O nə işdi sənə veriblər? Ay, 300 dollar verirlər. Az da olsa, Allaha şükür. Heç olmasa bunu da verirlər. Ged işdə, bala. Ged işdə. Ala gel, gel karınlar bu oka. Sağ ol amca dayı. Kabahat be, dingelme ya. Hadi. Dingelim. Dingelim. Olsun. Ver meyvəni mətbəxə aparın, iri çantaları yuxarı otağa.
Tofik sana her şeyi başa salıp? Ha, başa salıp. Özün bilirsen de pis işlesen pul almayacaksın. Oldu. Bir sualın adım var. Aylığım 300 dolardı. Tofik, sen git maşını kodda. Biz geliriz. Aynur Hanım ne dese yerine getirersin. He. Onumuz yoktu. Ben gedim onu alıp gelme. Sen narahat olma. Tofik alıp getireceğim. Tofik gelince ben alırım da hazırlayarım. Koy gedim pul getireyim. Götür. Ama sizden xahiş edirəm Tofiq gələnə kimi. Alın gətirin. Narahat olma. Özünü yaxşı apar. Sözümə qulaq as. Biz deyəni yerinə yetirməlisən. Sənin oğlunun həyatı mənim əlimdədir. Onu fikrindən çıxartma. Başa düşdün? İndi get. Hamza da onun kefi. Ay mehma. Ahır vaxtı yaman ağırlaşmış ama. Yağı mı aldın? Görmürsən. Hala, o sizde arvad var ha. Esmuranı deyirsən. İşləyir o sizde. O gün gördüm onu. Pazarda. Bir kişi ilə yaman danışır. Özü də kişinin maşını bahalı maşınlandır. Onu nəridir o? Yox. Mən elə bunu bilirdim də. Belə ərin arvadı sizdə niyə işləsin? Hə? Neyse. Olsun. Thank you.
Salam Miçurin. Salam ağa, Şumaxer. Necəsən? Necəsən, hər şey yaxşıdır mı? Ala bir dənə çalları. Maşında bir iki dənə zəmbil var, Allah'a götürəsən. Sənə. Davay, davay, biraz tezələ, biraz tezələ. Eşitmədin? Tofiq, hoş gəlmişsən. Hoş gördük, hoş gününüz olsun. Necəsən Sayın xanım? Yaxşıyıq, gəlin içəri. Salam Tofiq. Salam, necəsən Ətənçik? Yaxşısan? Esmira, çay hazırla. Tofiq gəlib. Mehman, nə tərsən? Sağ ol Həmzə dayı, sən necəsən? Sənin bu yiyələrin səni incitmir? Yox. Bax ha, Həmzə dayı ölməyib. Olsun. Olsun, olsun. Alın üçünün sənə də buradasan. Özü yaxşı apardı. Yaxşı, yaxşı, zarafı deyilə, masalara ver. Biraz... Vəziyyət biraz gəzləşib. Mehman, sən Allah gözlə qulaqda ol. Vəziyyət lap xarab deyəsən. Kişinin heç hal da qalmayıb. Esmiranı bura işə kim götürüb? Esmira çoxdan işləyir bu ailədə. Mənə də xoşuma gəlir. Yaxşı şeydir ha, yaxşı şeydir. Yaxşı, qızımız zaten hamısı qalsın qırağa. Mehman, sən Allah qızımızı yaddan çıxart. Müğayət olurlardan. Ay öbür. Ha? Biz hələ burada çox qalacaq. Aynur. Bu mənim işimlə əlaqədardır. Yəni, sizin təhlükəsizliyiniz üçündür. Lazım olanda özüm sizi buradan aparacağım. Ayten'in sergisi var axı. Nə vaxt? Sabah yox, bir gün. Tofiqə deyərəm, gəlib özü aparar. Bağbana yemək vermisiniz? Bəli, bəli, vermişim. Necə işdir, yaxşıdır? Xoşunuza gəlir? Hə, yaxşıdır. Həyəti də özü süpürür. Sözünə baxır. Hə. Ata, Mehman ay mənə söz verib ki... Qızım, Mehman sənin əmin deyil. O sadəcə bağbandı. Sənin əmin adı Kamildir. Kamil. Yaxşı. Mehman mənə söz verib ki, ağa cəkmə mənə öyrədəcək. Xahiş edirəm. Onu çox da yaxına buraxmayın. Bağbandır, qoyun bağbanlığını eləsin. Başını qatmayın onun. Uşaq təkdə axı. Yenə mehmanla başını qatır. Mən bir şey fikirləşərəm. Mənim yataq otağım hazırdır. Bəli, bəli, hazırdır. Yaxşı. Gecəniz xeyrə qalsın.
Aynur. Xahiş edirəm. Alo. Bəli. Bəli, Abdullah müəllim. Yox, bilirsiniz. Yox. Vallah başım. Başım qarışıqdı biraz. Yox, bilmirəm. Yox, mən yoxsa mən sizə bir söz deyim. Başa düşürsünüz. Yox, valla. Hə, hə. Bircə onu bilirəm ki, sabah yox birisi gün. Qızlarının sərgisidir. Hə, hə, hə. Valla bilmirəm. Valla hansı sərgidir bilmirəm. Narahat olmayın. Narahat olmayın. Bir şey bilsəm, valla mütləq deyəcəm. Mütləq. O, oldu, oldu. Bu qız nə vaxt çıxacaq? Bu qədər gözləmək olar. İşimiz budur. Durmağa yatamsan la. Orada durmaq istəyirəmsə səndən icazə almalıyam. Gəl bura görüm, gəl. Thank you.
Alo, Tofiq, salam. Uşağın dalıca gəlmə, özüm götürəcəm. Hə, oldu. Uşaqlar, qarandaşlarımızı, kağızlarımızı qoyuruq, dərsimiz bitdi. Bəs Tofiq ana? Tofiqin işi var, gedək mənimlə. Aytənçik, bu topdur, bu atdır, bu fildir, bu da ki ferzdir. Bu isə figurların həm zəifi, həm də güclüsü olan şahdır. Bunlar isə peşqalardır. Bəs şah niyə həm zəif, həm də güclü figurdur? Şah ona görə zəifdir ki, bu figurlarsız heç nə eləyə bilmir. Həm də ona görə güclüdür ki, bu figurlar şaha görə özlərini qurban verməyə hazırdılar. Onda mənim atam kimidir ki, ham onun işlərini görür. Biri bazarda deliyi, biri maşın sürür. Amma mənim atam heç nə eləmir, heç məni gəzməyə də aparmır. Sənin atan elə bir iş görür ki, onu heç kim eləyə bilmir. Oyna. Sən bilirsən mənim atam kimdir? Mənim atam prokurordur, heç kimədim ha. Oldu, oyna. Bəs sən bu figurlardan hansısan? Mən? Deyəsən, sən peşqasan. Ola bilər. Amma bu peşqanın bir xüsusiyyət var ki, budamaları gedib axıra çıxanda olur ferz. Ferzdəki figurların ən güclüsüdür. Bəs sənə nə aslıdır? Yaxşı, Aytən. Gecdir daha, gedək yataq. Mehman da yorulub. Yatmaq vaxtıdır, dur. Mehman, yorulmusan?
Ananın sözünə baxsan yaxşı olar. Mama, axı mən yaxşı qızım, sözə baxan qızım, hə mama? Hə qızım, gəl gedək yataq. Dur gəl. Gecən xeyrə qalsın mehman. Xeyrə qarşı. Gecən xeyrə qalsın mehman. Xeyrə qarşı. Bu ağacın adı olacaq Aytənin tutsağacı. Aytən xanım, vaxt gələcək, sən böyüyəcəksən. Və əkdiyin bu tutağacının kölgəsində atanla, ananla birlikdə çay içib dincələcəksən. Bəs sən harada olacaqsan? Mən istəyirəm ki, sən də mənim yanımda olasan. Olacağım, mütləq olacağım. Aynur, Ayten, bu gece, gece mi? Gülşah hala! Necəsən? Yaxşıyam, sən necəsən? Yaxşıyam. Mama, Gülşah hala gəlib. Gör kim gəlib. Xoş gəlmisən. Salam. Necəsən? Siz burada darıxmısınız. Nə oturmusunuz? Durun, geyinin, gedirik mənim bağıma. Heç güləşməyə də dəyməz. Tez, tez, tez olun, tez.
Salam mələkim. Əleyküm salam. Xeyr ola. Gedirəm Həmzə kişiyə yağ almağa. Gülşanın bağı hardadır? De, o yoldan çıxırsan 20 kilometr o yanda qırmızı ev var, bax orada. Çox sağ ol. Sağ ol. Gedim Həmzəyə deyim, nə qədər gec deyil. Həmşə belə mehriban olaq. Gülşən, sən burada yaşayırsan? Yox, mən burada hərdən bir adama görüşürəm. Ava kişi. Gəlin bura görün. Gəlin əyləşin görün. Ayten qızım gəl bura görün. Gəl. Bax belə. İndi mən sizə bir sürpriz göstərəcəm. Hə? Hə. Görəsən bizə nə göstərəcək? Bək oxumaq istəyir. Yox. Mənə elə gəlir ki, o başqa şey eləmək istəyir. O iş nə deyə bilmir? Nədən bilirsən, o heç nə deyə bilmir. Thank you.
Ala! Heç ağlıma da yetinmə. Mən dayı lazım deyiləm. Ol, bulun. Nəyə görə soruşursan? Sən vəbşi bilirsən tək yaşamaq nə deməkdir? Sənə nə var ki, gül kimi ərin, ailən, dünya heç vecivədə deyil. Mən bu həyatda hər şeyi cırmaq-cırmaq qoparıram. İndi bir şansdır. Dedim buna görə çoxlu bulalım və bu ölkədən bir də vəli çıxım gedir. Həyatı yenidən başlayıb. Bu arzumu da sən əlimdən aldın. Cəhənnəm ol! Cəhənnəm ol! Cəhənnəm ol! Aynur xanım, siz burada neynirsiniz? Heç. Gəlin sizi aparım. Mən də evə gedirəm.
Mehman, çox sağ ol. Ehtiyac yoxdur Aynur xanım. Maşının yəsinə qaytarıb gəlirəm. Mehman, o benim oğlumun stakanı. Onu da Qarabağda öldürdü. Ermeniler öldürdü. Sağ ol Həmzə dayı. Alo, Aynur. Salam Ömür. Necəsən? Nədir? Bir şey olub? Yox, nə olmalıdır ki? Hər şey yaxşıdır. Yaxşıdır, çox sağ ol. Sən necəsən? Yaxşıyam. Pulunuz var? Var, var. Qulaq as, Aytan yatır. Bağban necə işdir? Yaxşıdır? Yaxşıdır. Sözünüzə baxır? Əlbəttə baxır.
Nə lazım olsa de qoy eləsin, çəkinib eləməyin. Yaxşı? Yaxşı. Sən nə vaxt gələcəksən? Əşi, mən gəlməsəm də olar. Bir şey lazımdır bəyəm. Yaxşı, sabah gələrəm. Nə alım gətir? Heç nə, elə özün gəl bəsdir. Ayten sən incitmir ki. Qulaq as, onun kürkü qalıb evdə. Gətirin. Yox, lazım deyil. Yaxşı. Onsuz da biz burada çox qalmayacaq. Sabah gələndə gətirirəm. Ayrı bir sözün var? Yox, sağlığın. Tez gəl, darıxırıq. Yaxşı. Sağ ol. Sağ ol. Mehman. Mama, bizim bağbanın adı Mehmandı. Bağbanın adını kinoya qoyublar ki. Yox qızım. Bağbanın adını bu kinodan götürüblər. Hə, Sultan, eşidirəm.
Aytan xanım, siz bizi atıb gedirsiniz? Atam məni Sultan Əmirgilə dincəməyə göndərir. Sən getmək istəyirsən? Yox. Bırax uşağın əlini. Sən? Uğraş! Ay! Mehman, el saxla! Əməl! Heç olmasa indi özünü kişi kimi apar. Hamısı sənin günahındır. Sizin kızınız hoşbaxt ulduz altında doğulub. Sən bizdən nə istəyirsən? Ata, qışqırma! Muayene neticelerini gönderin bölmeye. Nədir? Nə baxırsan?
Elə bilirsən, mən istəyirdim belə olsun. İndi nə demək istəyirsən? Demək istəyirsən ki, mən satqınam, alçağam, məclabam? Mənim oğlum türmədədir. Mən istəmirəm onu orada öldürsünlər. Nə baxırsan? Nə baxırsan? Başlayın Əmir müəllim, burada bir neçə fərmanışlar var. Bunlar yetimdən mənim borcumdur. Deyə bilərsiniz, bu ölüm hadisəsi qəsdən baş verib, yoxsa təsadüfi? Mən heç nə bilmirəm. Gedin işinizlə məşğul olun. Sizə demədim, çıxın burdan. Sən hələ burdasan? Bu saat gedirəm. İstərdim sən... Dilini qarnına qoyub susasın. Ömür, sən gərək mənimlə hörmətlə danışasan. Amma sən... Bir dəqiqə! Nə vaxtdan ixtiyar vermişəm ki, mənə sən deyə müraciət edəsən? Sənin əclab xain... olduğunu biləndən sonra. Sən deyəsən lap qudurdun ha. Sən bilirsən mən kiməm? Kim? Sultanın oğlunun işini aparan prokuror mən idim. Hə, mən idim. Amma sən prokurorluğda mən elə adına çıxartdırdın ki... Heç bəri qarolçu da götürmürdülər. Sən pula görə mənim gələcəyimi əlimdən aldın. Düdük. Atam çox sevinirdi ki, mən prokuroram. Amma sən... Tofi! Bəli, Ömür müəllim. Bura gəl. Sən bunu tanıyırdın əvvəllər. Bəli, Ömür müəllim. O prokuror işləyib. Bəli, Ömür müəllim. Amma öz xoşundan çıxıb, ha? Neynəmsən, hə sən? Açarları mənə ver. Ver görüm. Neynəmsən, amma? Ver mənə açarları. Yenə də başladın. Sənə görə ikinci dəfə işimi bitirirəm, hə? Ver görüm açarları. Neynəm açarları? Yala, gəl, gedək, yala. Tofi!
Mehman, 5-ci gün saat 2-də gələrsən qabılıma. Oldu İlxan müəllim, oldu. İlxan müəllim. Kəs səsini. Mən çoxdan şübhələnirdim səndən. Bu da axırı. Getdik. Neçə illərdir mən sistemdəyəm. Sənin kimi adama rast gəlməmişəm. Məndən kömək istərəm. Göndərib. Nədir bu? Bilmirəm. Mehman əmi, mən böyüyəndə səni öz yanıma işə götürəcəm. Narahat olma, gözləyəcəm. Aha, söz vermişsən. Mehman əmi, mən səni işə götürəcəm. Bax ha. Gəl bura gəl. Çıx gəl, işə götürəcəm. Tofiq, Hamza dayıda rəhmətə getdi. Sən bilirsən ki, yoldaşın və qızın qayıdırlar, evdə səni gözləyirlər. Uşağı video almalıyam, Tofiq, video neçə olar? Prokuror sənə pul verdi. Haa, 300 dollar verdi. 300 dollara alarsan da, polimeyni bir dənə video alabilirsin. Aynı xanım sənə verdi, neydi o? Bax da. Bu ne da la? İndi gedim uşağa, yaxşı bir video alım. Nə video la? Sən bunu bütün mağazını ala bilərsən, ne buna? Düz deyirsən. Gedim özümə elə bir yaxşı paltar alım. Ağıl yoxdur. Mehman, oğlum, mən oğluma aldığım maşını, bağı sənə vəsiyyət edirəm. Bunu sənə helal edirəm, oğlum. Sənə bu kağıdı verən ələmdarı tək qoyma. Hərdən bir gəl ona baş çək. Qoy, heç olmasa, ömrün axırı da olsa, biraz üzü gülsün. Allah sənə yar olsun, aynı. Allah axır ki, mənim dualarımı işin. Gedim oğlumla görüşün, sənin Həmzə dayın oğlu üçün çox darıq. Heç vaxt yaddan çıxarma ki, sən yaxşı olansan. Olsun! Oxudun? Hala, mən getdim.
Nə yaxşı ki, siz gəldiniz. Mehman elə sevinəcək. Düzünü desəm, mən heç getmək istəmirdim. Sadəcə düşündüm ki, mehmana ağır yük olmaz. Ona görə də getdim. Nərgiz, keç içəri, balkonda çox dayanma, soyuq olar. Sağ ol, başqa bax. İşin də olur. Bəlkə... Ata! Nərgiz, hara qaçırsan? Atam gəldi. Ay qız, heç olmasa, nə bir şey giyin, bayır soyuqdur.